Salam xanımlar, necəsiz? İnşallah hər kəs yaxşıdır. Yeni bir vlogdan hər kəsi salamlayıram. Deməli, neçə gündür uşaqlar məktəbə getmirdi. İstədim bu günləri yola salım. Çünki xəstə idilər, üstünüzə sağlıq. Yenə də xəstədilər, evdə müalicə götürürlər. Dərsdən çox geri qalmışdılar. Yola saldım, inşallah öz kürək tutmaz. Qaynar çay da qoymuşam ki, yəni boğazları qıcıqlansa içsinlər. Xəstəliklər çox yayılıb, həqiqətən də ehtiyatlı olun. Bu öskürək xəstəliyi həqiqətən də çox çətin sağalan bir xəstəlikdir. Özünüzü qoruyun xəstəliklərdən. İnşallah bizimkilər də tezliklə sağalsın. Gəldim, çıxdım evə, ortalığı yığışdırdım, yəni uşaqların töküb getdiyi pal, paltar, nə bilim, hər yer elə bir ki, bomba düşüb evə. Bu necə bacarırıqsa, yəni hamılıqla, tezdəndən evə elə bir bomba düşür. Ona görə də ortalığı yığışdırdım, özümə bir kofe süzürəm, özümü də toparlayım, başlayım, yemək hazırlayım. İşə də getməliyim bugün, həm də bugün yəni koridoru silməliyəm, mənim növbəmdir. İnşallah birlikdə işlərimizi görək. Qoydum tezindən qaynamağa. Axşama yeməyi hazır edeyim. İşdən gələndə gec olur. Saat 6-da gəlirəm işdə. Yeməyim buxarda vurur. Çəkiliş yaxşı alınır. Qazanımı çıxardım. O biri qazanda qatıq var. Ona görə də bunu da eləyirəm. Həmişə qaynanam qazanlarında pişirirəm. Bunlar daha dadlı olur. Dadlı eləyir yeməkləri. Soğan da soyum. Bunları da soydum, hazır elədim. Düşdüm. Doğramağa. Hava neçə gündür ki yağışdı, dumanlı çiskinlidir. Hələ bu günləri biraz açılıbdır hava. Dünənləri dayanmadan yağış yağdı. Əslində havalar neçə gündür ki işli keçirdi. Qəfildən havalar soyudu, üstünüzü sağlıq uşaqlar da. Xəstələndilər, öskürəkləri hələ də dayanmıyıb. Mamam dönənləri iynə vurdu. Bugünə də iynələri var. Deməli, bu görümü göstərəyəm, qızlar, sizə. Yadınıza düşürsə, deyirdim, çox şaxələnir. Mən də belə balacaq bir mismar vurdum yuxarıya. Dedim, yuxarı sırmaşsın. Aşağı, yəni, düşür. Buradan da atapleniyanın istiliyi daha doğrusu qurudur onu. Ona görə yuxarıya doğru uzatdım. Balkondan ışıq düşür, bilmirəm nə dərəcədə görsənir.
Demek ki hanımlar geldim. Burada bir iki dolap var ki oralar yani səliqəsizdir. Mən tanıyanlar bilir ki ben uşaqlıqda paltar dolabı şey, dağıldısa bir bağlaca belə əzildisə nə bilim sıradan çıxdısa bir şey əsəbləşirəm. Ona görə də buraları səliqəyə salın. Bizdə də ən çox uşaqların dolabı, zamanın dolabı dağıdırlar, tökürlər, gedirlər. Qoy elə eşitsin zamanı. Bunu belə eləmək olmaz. Əslində bir dəfə paylaşmışdım ki, bəlkə də qız uşağı, qızlar daha səliqəli olur. Amma baxdım ki, şəhərlərdə həqiqətən də demək ki, qızlar da səliqəli olmurmuş. Hamı şikayətdəndir ki, bizim də qızımız var, amma dağıdırlar, tökürlər, gedirlər məktəbə. Bizdə biraz dolab məsələsi var ki, hamımız bir dənə böyük dolabdır. Onu hamımız istifadə edirik. Sadəcə olaraq buradakı güzgünün alt hissəsində belə dolablar çoxdur deyə siyirmələr, dolablar bu yanda da var. Çoxdur deyə bunları da dəyərləndirirəm. Əslində böyük dolab böyükdür. Amma uşaqlar böyüyüb deyə heç çatdırmaq olmur. Paltarları, geyimləri böyüdükcə yerdə tapmaq olmur. Nəysə, buna da şükür. Buna da şükür deyib, işimə davam edeyim. Bu korsetlərdən ev doludur. Bizdə evdə hamı əməliyyatlıdır deyə. Mən də əməliyyat keçirmişəm. Yoldaşım dəfələrlə bilirsiniz ki, əməliyyat keçirib. Bunlardan doludur. Demək olar ki, rəngarəngdir. Belindən də əməliyyat keçirib. Demək, yığdım, səliqəyə saldım. İndi bilmirəm, bura nə vaxt dağılar. Ona söz vermirəm. Amma ki, dağılanda bilirsiniz də nədir. Bax, bax, bu altdan belə tuturlar. Elə bir hamısında xasiyyəti eynidir, uşaqlı, camalı. Altdan tutub belə dartanda hamısı tökülür adamın üstünə. Bu formada. Bir dənə dolabdır ki, mənim dolabım səliqəli qalır. Yəni, uşaq vaxtından başımda qalıb, öz dolabımı səliqəli tutmaq. Düzdür, o elə də yaxşı bir şey deyil, adamda əsəb yaradır. Yəni, bir balaca dağılan kimi ürək əsəb keçirirsən. Hələ yavaş-yavaş o vərdişləri yəni, unutmuşam. Vaxt baxımından o da. Əslində, əlim yəni, dayanmadan səliqəyə salır da, dayanmadan tökdükləri yığışdırıram ki, yəni, üst-üstə yığılanda da mənim üçün çətin olur. Bu da bizim ən çox dağılan dolabımız. Həqiqətən də qızlar, yəni, elə bilməyin ki, çəkiliş edirəm də, səliqəyə salıram, göstərirəm, yox, əsla. Həqiqətən də diqqətim həmişə dolabda olur ki, uşaqlar gedər ya corab dəyişəndə, həqiqətən də çox dağıdırlar. Ona görə də tez-tez nəzarət edirəm. Nəzarət eləməsəm, inanın ki, ev başım uçar. Bir də maykaları ütüləyirəm ki, maykalar çox qırışır. Bilmirəm, paltar yuan eləyir. Əlimdə yuanda maykalar belə qırışmırdı. Qulağı duyma qabiliyyəti var. Üşdürükdür ona görə. Bugün mənim növbəmdir. Süpürüb sivədiyi buraları. Salih uzaqlaşma.
Baxın, baxın. Yazıq, anam. Buralar yoxşdurur. Yoxşdurur da yazıq. Çünki uşaqlar bura pis şeylər tövürlər. Axıyanım gəlir. Bura qoyuram. Özüm göstərəcəm. Neçə vaxtı mənə görmürsünüz? Baxın, bir de əlbə baxın, əmrin. Salaq. Əmrin. Mənimki deyil. Bitirdim, axır ki, tərtəmiz oldu hər yer. Yəni, növbələşirik qonşularla, belə təmizləyirik buraları. Xəstələrimiz fəaliyyətdə. Ciddi yenə Salih. Ah, dostum, mən yekən. Salihin əllərinin günü. Bax, nənəm deyə adamlarla düşə bildiyi mənim. Hə. Sonra da getdi həkimə də nə araq. Bir yerdə dursaydı, damarına düşmüşdü. Bari, ağlamıyor. Damarın yox, deyə ağlamışdı. Baxın, məndə var ama. Görsən mi? Söpürəm, Allah sizi xoşbəxt eləsin. Allah sizi də xoşbəxt eləsin. Allah sizi xoşbəxt eləsin.